Salam dostlar, herkesin sabahı hayırlı olsun. Ben demiştim TikTok'u bağlayacağım ama çok insan yazdı ki bağlama. Çox xahiş eləyirik, bağlama. Yəni o insanların yazdığına görə bağlamamaq qərarına gəldim, amma yenə deyirəm telefonum durur, ona görə üzrü sayım. Bugün otelimi dəyişirəm. Gedirəm dənizə sıfır olan otelə və qiymətini isə deyəcəm. Dənizə sıfır. Yəni bildiyiniz ən turistik yerə gedirəm. Ən turistik yerə və dəniz, yəni otel, yol və dəniz. Yəni ən turistik və ən əla bir yerə gedirəm. Dənizə sıfır məsafə. Yəni o tərəfi yoxdur belə deyək. Və qiymətini də oteli gedəndə göstərəcəm. Baxın, bu gün hansı otelə gedirəm, onu sizə çəkəcəm, göstərəcəm və harda yerləşir, onu sizə çəkəcəm, göstərəcəm. Nə edirik? Abunə oluruq, dəstək oluruq. İnşallah telefon da alanda yeni videolar, normal videolar, gözəl videolar çəkib sizinlə paylaşacağam. Abunə olun və gözləyin hansı otelə gedirəm və qiyməti neçədir.